planetləri birlikdə saxlayan qüvvə. Günəşdəki həssas müvazinətlərdən biri də cazibə qüvvəsidir. Günəşin cazibə qüvvəsi yerin cazibə qüvvəsindən 28 dəfə çoxdur. Günəşin cazibə qüvvəsi ilə planetin mərkəzdən qaçma qüvvəsi arasındakı müvazinət planetləri kosmik fəzaya sovrulmaqdan qoruyur. Günəş güclü cazibə qüvvəsi ilə bütün planetləri cəzb edir, planetlər isə fırlanmaları nəticəsində meydana gələn mərkəzdən qaçma qüvvəsi sayəsində bu cazibədən xilas olurlar. Əgər planetlərin fırlanma sürəti biraz yavaş olsaydı, onda sürətlə günəşə doğru cəzb olunar və günəş tərəfindən böyük partlayışla udulardılar. Bunun tam əksi də ola bilərdi. Əgər planetlər daha sürətlə fırlansaydılar, günəşin cazibə qüvvəsi onları saxlaya bilməz və planetlər kosmik fəzaya sovrulardılar. Ancaq bu hallardan heç biri baş vermir və bütün planetlər öz orbitlərində hərəkət edirlər. Çünki Allahın Quranda bildirdiyi kimi, onların hər biri orbiti ilə üzüb gedir. Məhz burada bir həqiqətə diqqət çəkmək lazımdır. Yer kürəsinin nəhəng ölçüyə və böyük kütləyə malik enerji mənbəyi olan günəşlə arasındakı məsafə məhz lazımi qədərdir. Beləcə, həm günəşin yandırıcı və məhvedici təsirindən qorunur, həm də enerjisindən lazımınca faydalanır. Günəş sayəsində təmin edilən bu həssas müvazinəti kəşf edən Kepler-Galiley kimi astronomlar isə bu sistemin açıq-aşkar dizaynı göstərdiyini və Allahın kainata hakim olduğunu qeyd ediblər. Günəş sisteminin quruluşu ilə bağlı mühüm kəşflər edən və böyük elm adamı hesab edilən Isaac Newton belə yazmışdır. Günəşdən, planetlərdən və quyruqlu ulduzlardan təşkil edilmiş bu çox həssas sistem ancaq ağıl və güc sahibi olan bir varlığın məqsədindən və hakimiyyətindən qaynaqlana bilər. O, bunların hamısını idarə edir və bu hökmranlığına görə ona üstün qüvvət sahibi Rəbb deyilir.